Salam, neçə dəqiqə vaxtınızı ala bilərəm? Buyur, buyur. Dən, zəhmət olmasa şəkilini çəkərdi. Çəkərəm, bu problem deyil. Adam var, ona göndərməliyəm. Belə, belə. Fərqi yoxdur, orada çəkəndə. Belə çəkim deyilə. Bunun iri gənciliyinə bax ya, çörə götürüb yerə zibil qabından. Çörə qabından zibil niyə götürüb yerə sən ki? Səndən diləmirəm ki, zibil qabından götürüb yerə. Səndən diləmsəm deyərsən. Sən olub da çörə götürüb, fərqi nəsə? Hə? Şəkil çəkdirəm, kadr pozurda. Heç durmaz, yəqə. Olsun, sən get orada çəkdir də. Mən burada çəkdirmə istəyirəm, burada çəkirsən, şəkilimi çək. Bu kadr pozur, bax. Qardaş, bir eygən, şəkil çəkim. Sən burada çəkirsən, burada çək, çəkmirsən, ver telefonu. Ver telefonu. İndi sən onu müdafiə edirsən, hə? Bəli. Bunu müdafiə edirsən, nəsən? Əlbəttə. Bura gəl, ara qaçsan ki. Mən sənin üçün oğru deyiləm, alqaç deyiləm. Bu omucluq edirsiniz də, faktdır. Yox, ya qaqış. Bunu müdafiə edirsən, nəsən? Zivril qabından çörə götürür. Ala, gə bilir, sonrası. Xoşum gəlmir, götürmürəm. Ala, gə bilir, sonrası. Yeri yoxdur ki. Bir dəqiqə, hə? Hə, müdafiə edirsən. Əlbəttə müdafiə edirəm. Niyə ki? Son tək görmə Niyə çək görürüm? Çünki qardaş, onu götürəcək yeri yoxdur ki, ora ümidi oradır onun. Nəsər ümidi oradır? Ümidi orada götürəcək yeri yoxdur onun. Salam əleykəm. Nə olur? Mən, eşdirsən, yetim evində böyümüşüm. Sənin kimi ailəm olmur. Küçədə qalmışam. Başa düşdüyüm, mən alqaş kömək istə. Birinə kömək istə. Kömək deyən ki, dilənmirəm də, gəldim burdan götürdüm, yedim. Nə olur da çəksin? Ay qardaş. Sağ pulum var. Nə üçün? O gəlib mənə deyir, alqaçsan, oğursan. Pulun var səni. Nədir ki? Çapulun var. Qaqaş. Köməkli eləyə bəlkəsən. Qaqaş, istəmirəm belə eləyəm. Qaqaş, bir dəqiqə bura bir sözdür. Ay qaqaş, sən eləmə belə eləyəm. Ay qaqaş, bir dəqiqə. Alqaçın yeçəsi mənəm, var sözüm. Alqaş, yox, sənə qarışacaq yox. Alqaşım, var sözüm. Sən niyə qarışırsan ki? Ay yaxşı edirəm, var sözüm. Sən niyə qarışırsan ki? Mən deyirəm ki, zibil qabından çörə götürüb yemə. Ay yaxşı edir. Pulu yoxdur. Sənin canın yanır. Canın yanır, çıxar cibindən 5 manat yaxşı olsun deyir. Canın yanır, bir dənə çörə verirsin də. Yox, var sözüm, alqaşam. Belə götür mən. Alqaş, oradan götürsən. Oradan götürsən. Dilənmirəm, mən. Sən oradan götürsən. Sən oradan götürsən. Buradan götür. Ver bura. Anamın canı yeyirəm də, amma pis baxanı var. Yiyirəm, siz baxıram mən. Var sözüm. Yiyirəm, var burada bir tane pis baxan oğlan. Yox, qadaş. Var. Hamı yetimciliyle belə pis basın böyüyüm. Oğlum, ben... Oğlum, ben... Oğlum, ben... Oğlum, ben... Oğlum, ben... Oğlum, ben... Bir, yavaş yavaş. Bir, yox, ya. Yavaş yavaş. Bir dəqiqə. Gözə gəldim, bu saçın qayıtta qal. Anamın zaman mən belə divizyonu ilə görməmişəm. Ha, kişi, nədən istəyirsən? Nipaniyyat nərəkət eysən? Yox, mən deyirəm ki, sən necə bir qayıtta sonra götürək eysən? Yaxşı edir, əzəb edir. Qıraqda şey. Mən üçün problem deyə qardaş. Təfəkkür edirəm. Təfəkkür nə söylə. Mən çayıb bir şey. Mən qardaş, sən qurban ol. Mən bilirəm. Sən düz söylə. Təfəkkür edirəm də qardaş. Haydan. Plan keçmir. Nə qəyyət edirsən? Tamam. Qardaş, eşidirsən mən. Görürəm haqqına nəsə danışır. Başa düşdün nədir? Yox, deyirəm zibil qabından. Hadi sən də şübhə qalır. Qardaş, eşidirsən. Adın nədir sən? Coşqun. Vab yaxşı, Coşqun. Səbirli ol. Atfonu qoysa su hərəkət edir. Yox, gəlin. Kimdir? Mən gəlin. Yox. Söhbət. Gəl bura. Gözləyin. Lazım deyil, qaqaş, bir dəqiqə. Yox, söz danışırıq. Söz danışırıq. Söz danışırıq. Yox, söz danışırıq. Söz danışırıq. Polis də cahillikdən danışır, o zaman hərəkət eləmir. Söz danışırıq. Cahillikdən danışsa hərəkət eləmir. Bir dəqiqə gözləyin. Qaqaş, bir dəqiqə söhbət. İmkan verin də sən canı, imkan verin də bındarçılıq eləyirsiz. Bındarçılıq deyin ki, səndən dilə. Zibil qabından zibil götürüb yeyirsən. Get. Çəkil bu üzə, şəkil çək. Dirəm, çəkil bu üzə. Bunun qurulu neyinsə? Ay, çəkil! Götür sumkadı. Görmürsən, mındarçılıq eləyir. Yox, gəl bu tərəfə, nədir? Mındarçılıq eləyir də. Görmürsən, zibil qabından zibil qabından. Sən neyə şükür qabdur, şəşkün çəkilir. Sən indi ona müdafiə edirsən, hə? Yox, ona müdafiə edirsən, neyə? Eləyirəm belə bəlkə. Nəsir, canın yanı götür, apar, burada qoyma da zibil yesin. Yetim istəyirsən, nə yesin? Mən alkaş deyiləm, uğru deyiləm, bildirilmə kimsəsiz adam. Yox, ay qaqaş, indi onu müdafiə edirsən sən, hə? Onu müdafiə edirsən, nədir sən? Müdafiə edən sözə fikirdim, nə olub, görsən zəif adamdır, nə olub? Zəiflikdən getmir, zibil qadın, götürsün, qədər çıx get burdan.
Yox, hey, qardaş, bir dəqiqə. İndi onu müdafiə edirsən, nəsə? Yox, indi onu müdafiə edirsən, nəsə? Nəsə səbəbi var onun zibil qabında? Səbəbi odur ki, yetmişsin, üstünə gitsin. Nəsə səbəbin var sənin zibil qabında? Ağzım da bir tənə çörəsənlə dilənmirəm ki. Niyə bu olmuşdur qəlisən ki, cavan oğulansın? Nə oxtan, he? Nə ayıbdır ki? Nə ayıbdır ki? İndi onu müdafiə edirsən, nəsə? Nə ki düşünəm, məsələn, məsələn. Mənim işim budur. Düşünün, məşğul səhəllərə. Canın yanı götür, apar da. Hara götürmə, apar, mən kişi, qoy işini görsün, de zahmat. Kaç yerdəsə ondan pul qazanacaq? Nəyə, zibil götürüb yeri. Nə, sən onda zibil götürüb. Yer çıx, get burdan. Çörə yirəm burdan götürüb, mənə deyir ki, sən onda arsa olursun. Görürsən, məşğul olur, mənim işim budur, deyirəm, xoşum gəlmir onunla. Nənə xoşum gəlmir? Bə, bax, xoşum gəlmir. Sənə kimi ailəm olmayıb, bilirəm. Hə? Aynısın. 18 yaşından sonra küçədə qalanına baxmıyor. Xoşum gəlmir, çıx getdi, hə? Gözümə görsəndə də, hə? Yaxından çıx getdi, gözümə görsən məsələn. Nə olsan baxı? Nə tər eləyəsən? Nə tər eləyəsən? Belə insan. Niyə bu olmuşdur elə şey? Allah imkan olmuşdur elə. Belə kömək eləməsən get çölə. Kömək eləmirəm. Bu çəkilişdir yoxsa pikozadır? Nə çəkilişi? Nə oldu? Çəkilişdir. Verirəm ki, şəkilimi çək durub kadr pozu. Başqa yerdə. Şəhərin içində. Hə? Bir dəqiqə ota yağlayıram. Zor eləyir. Sürbud mənə deyir, alkaşda oğrusan. Zor elə. Alkaşda oğrusan dedi məndən görmüsən. Mən yetim evində böyüyən uşağım, sənə kimi ailəm olmayıb, başa düşdün? 18 yaşından sonra çöldə qalan adamım. Bildin? Qardaş, kim yoxdur? Mənim qardaşım, nə olar ki, həyatım belə qətirdə, sənin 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 nə olar ki, zibil qabından... Yox, yenə deyil. Zibil qabından niyə zibil götürür? Qardaş, bizim imkanım var, qardaş, pulunu ver altında. İmkanından getmir, yəsə? Mən nədən deyirsən, onun zamanı üstəndə qışqırır. Mən, bax, xoşum gəlmir mən. Nə xoşum? Sən də mən xoşuma gəlmirsən. Sən mən xoşuma gəlmirsən. Nəcə xoşuma gəlmir? Xoşuma gəlmir. Mən səni də vurum, yox eləyim burda. Sən belə nə söhbət edirsən? Qardaşım, tamamı çöyləyir. Söyləmir, dəmək. Bu da belədir. Bu belədir. Gəl gedək də bir dənə kitab, bir dənə söhbət. Necə belədir? Yəni belə olmayacaq. Belə nədir? Necə belə olur? Demirsən gözümü götürmü, gözlüyüm keskin olur. Necə yəni gözlüyüm? Niyə gözüm? Mən şəhərin gözəlliyini pozur. Fakt bu gün kimiləri şəhərin gözəlliyini pozur. Həyat belə yerə gələndə yanaşandan artıq ol. Nə tər məndən artıq? Bura, qulağından artıq. Bir dənə başqa dənə. Danışma fikrini danış. Bura görüm, sən məndən artıq ola bilərsən. Mənə bax da bir dənə. Həyat mənimlə söhbət eləmir. Sən ondan nə söhbət edirsən? Ha, həyatı da gətirib belə də nə olar ki? Durun nəsə sertifikat. Yox, mənim söhbətim ondan. Siz niyə qarşısınız? Mən elə bil məndən. Siz niyə qarşısınız? Mən qarşıyam. Sən niyə əzizsən? İndi supermensiz. Supermen deyil. Qardaş, sən nöşünə rahat etsin cəmaət. İmkanı yoxdur elə yaşayır. Narahat olursan. Mən məndən söhbət elə də deyirəm. Başa düşmədim. Sənlə mən burada yaşayıram, burada. Mənlə söhbət elə də sən. Qardaş, ayıbdır, brat, ayıbdır, ala ayıbdır. Azərbaycanlıdır, brat. Sən belə normal fikirlə görünə bax. Sən xaxol zatsan, erməni zatsan bəyəm, cəmaata başlasan beləcə. O belə xaxolluq eləməsi qeyd otur. Burada nə işin var? Mən elə bildim çəkilişdim, mən ona görə heç nə demirəm. Yoxsa A çəkiliş nədir? Yox, mən birdən çəkilər də. Allah belə ona görə. Tanımıram, mən kimlərdir? Bunlar post gəldim kurs oldum da yaxşı mənalı ki, olmaz, ayıbdır. Belə baxanda. Sən əgər İraq sənlə İraq olsun, bu vəziyyət düşərsənsə, biz sənə dadıva çatmarıq, mənim əz. Bu boyda cəmaatını narahat eləmək lazımdır, cəmaatını divjenası saxlamaq lazımdır, buna olur, hə? İndi olub da həyatdır da, indi belə ürəyin yanına çıxa bir kimi get çörə alır. Yox, niyə pul verməliyəm ki? Onu cavan oğlandı, da hələ ayağı var da. Hələ ayağı var da getsin işləsin. Getsin işləsin. Niyə dəyəni danışırsan cavanlığına? A vermirsən, vermə də. Sənin onun pulun ehtiyacı var. Səndən pul istəyir o. A pul istəmir, şəkil çəkdirəm, kadr pozdur. Şəkil çəkdirsən biz bu tərəfə çəkdirdə. Kadr pozdur. Mən görürəm ürəyim bulanır. Ürəyim bulanır mən. Görürəm ürəyim bulanır. Çörə yeyirsən ürəyim bulanır. Şəkil çəkdirəm. Neçə yaşın var sənin? Ay dostum, nə səhəşmə sən? Yox, sən bir dəqiqə, bir dəqiqə. Əlü sal aşağı söhbət eləyirik. Sən niyə qaldı sən? Söhbət et. Mən sənin əlüyü yendirmək üçün salıram. Sən bayaqdan belə-belə danışsan, mən səndən pretenziya eləmirəm axı. Sən ki ürəyin bulanır. Pretenziya nədir? Pretenziya deyimdə sənə bir. Kitay deyim də sən. Bir dəqiqə, bir dəqiqə. Gəl bir dənə asla, asla, asla. Sən əgər kadr pozan insansansa, belə cəmaətin narahatlığını fikrə alarsan da, bir dənə dostum, bir dənə kitə qoyaq. Bir dənə dəftərləşək. Vaxtınızı almıram ki. Problem yox. Mındarçılıq eləmədi, ha qaqaş? Başı deyil,
səndən diləndirəm. Bu işin də, nə işin var? Görmür, səni zibil qabından götürüb yeyir. Ehtiyacı var, nə işin var onun? Ay, belələri oğru olur, alkaş olur belələri. Bomuşluq eləyir. Oğru deyiləm. Oğrusan da. Alkaş da deyiləm. Ay, bomuşluq eləyirsən, nə qaqaş? Mən oğru da deyiləm, alkaş da deyiləm. Sadəcə, get burdan. Kimsəsiz nədir? Get çıx get burdan. Görmürsən, qardaş, bir irgəncəliyir axı. Zibil qabından. Onun gəncəliyəmir, o ehtiyacı. Ehtiyacı var, bax, görürsən, bu nə ehtiyacıdır öyle, bu caban oğlandır. Sənin nə işin var onlar? Bir işinlə məşğul ol, adam. Yox, işinlə məşğul ol deyəndə, bax, bu... Qardaşım, işin yoxdur onlar. Mənim sizin kimi ailəm olmuyor, başa düşürsün. Sənin işin yoxdur. İşin yoxdur deyəndə irgəncəlik eləyir. İrgəncəlik eləyir, nə fərq? Gəl çıx, gəl. Sən gəl. Sən başa düşmədin, gəl. Yox, nə gəl? Sən başa düşmürsən, sən gəl. Nə bura, bir deyin. Nə düşür? Söz deyəcəm, kəs bura. İrgəncəlik edirsən. Nə eləmir, nə var? Səbəbin var nəsə, sənin oradan götürmək. Səbəbin var nəsə? Nəsə səbəbin var? Nəsə səbəbin var? İşte, apar onu 30-u gizli çizdir. Sal bir kafaya, sal gizli çizdir. Sənə deyim, yaxçı olmaz. Sən alkaş deyil. Mən ailəm yox. Sən ailəm var. Mən kimsəsizəm, bildirəm. Kimsəsizsən, gəlib gələ zibildən yemək götür bir əsən. Baxmıyor özə, mənə borçlu-borçlu baxmıyor özə. Eləmə, mındarlıq eləmə yeməyən orada, neyini isən sən? Səndən diləmirəm ki, soraya götürüb gedir. Zibilləmir sənə, sizə bütün şəhəri pisikinə qoyursun, qoyun onun yerinə. Geri get burdan. Fikir vermiyor, oğrudur ya bunları. Geri get burdan. Səndən nəsə istədi? Geri get. Qardaş, qardaş. Yota, mən bunu yaxşı tanıyorum. Yaxşı, eyb yox, eyb yox. Bunlar da sen nedir? Yaxşı da yaxşı. Belələri oğru olur. Eyb yox da, eyb yox. Senden oğra bir iki bir şey. Mündarı da biliyor. Abi. Değme, değme. Ne indir lan? Gel. Mən alkaş değilim, ey. Gel. Eşittim ben, mən alkaş değilim. Mən kimsəsiz adamım. Bunun danışığına bak. Onu öğretirsen gidersen bir şey alabilirsin. Arkadaş, bir dakika. Yok, sen ne demek istiyorsun? Bir dakika, sen. Bir dakika, bebek. Kardeşim. Ben oğru da değilim, eşittim. Oğru zat değilim. Gelin. Anlandı. Bildiğin alkaş da değilim, oğru da değilim. Kimsesiz olmuşam, küsede kalmışam. Bildiğin. Allah çömer. Kardeşim yolunu otur. Şimdi ol. Şimdi ol. Gelmiyor. Yola ver, boşa gelmez. Bana göre ölmek olur. Ölmek olur. Kardeş buralar Allah'dır ya size. Bu oğru olur ya böyleleri. Allahsın diyenler bu zibil kabından çöreği götürüp yer, mındarçılık ediyor. Zibil kabından çöreği götürüp yer. Bir dakika bu tarafa gel, kakaş çat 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 üstünde alınca. Paket, imkanın varsa hep verir. Evi bundan dilerim, ne sesli ya. Ha. Niye vermeliyim ya bu? Yokudur da benim zibilde pul olmadı, ben de zibilde çöreği götürüp yer. Başka oradan, insan ki. Yokudur da anı yanı çıkart ver, de anı çıkart ver yesin. Ha? Çıkart pul ver, cesin. Yok, kardeşim biz vereceğiz, sen merak olma. Mındarçılık eləmə də qaqaş zaman çörəyi yer. Düşün olmasın da. Ha ha. Bomuşluq eləyir. Diləmirəm ki sən. Ha bomuşluq eləyirsən. Mındarçılık eləyir də qaqaş. Amma onun həyatıdır. Həyatıdır deyəndə indi müdafiə eləsən ona. Ha niyə müdafiə eləmirəm? O yazıqdır. Onun nə işi var isə. Zibil qabından çörəyi götürüb yer. İstəmirsən mındarlıq eləsən. 5 manat ver, keçsin oradan dönər alsın yesin. Niyə verməliyəm sən? Ha, ben niye onun da işine karışsam? Hoşum gelmiyor, şekil seçtirim, kadro koy. Hoşum gelmiyor, git başka yerde şekil çektir. Şekil seçtirim, kadro koy. Başka yerde çektir. Ne kadar, ne olur şimdi? Dedim çekilsin o yüzden de. Çekilsin o yüzden, hele demirler de ona. Onun ne işin var ki, yazıqdır o. Şimdi sen onu müdafiə edirsən. Ya niye eləmir hiç? Yazıq. Götür apar da, götür apar, koyma da burada yesin. Koyma da burada yesin. Oğlan var mı? Qabanda götürüb zibildən çörək yeyir. Götürüb yeyir, sənin ağrıyır, gedə oradan qalın, deyir yesin. Mənim ürəyim ağrımır, mənim prosu xoşum gəlir. Mən, eşdirsən mən, alkaş deyiləm, oğru deyiləm sənə üçün. 18 yaşına qədər yetim evində olmuşam, sonra da indi küçədə qalmışam. Bildiyin, sənin kimi ailəm yoxdur. Boğmuşdur belirsən, nə qaqaş? Sənin qamaralaram yiyərsən, nə olar ki, imkanı yoxdur, dayın balına. Gəl, qaqaş, gəl.
Nə olar ki, üstün durub ola bilər. Nəsə demək, dilin altında nə söz soxsa. Dedim də o qədər şeydən bir şey başa düşmürəm. Gözə satmaq söhbəti deyil. Sən gücün ona çatır ki, ona nayız deyirsən. Qardaş, sən nə 10 gündən düşə bilərsən? Allahın işidir. Niyə düşürəm? Ağlın var sənin, ağlın var. Mən sənin sözümü dedim də o qədər şeydən işlə başa düşmürəm. Ha, yox, asas-asdır da. Mən səninlə əlinə danışıram. Mən səninlə əlinə danışıram. Belə danışıram. Keçik qırağı da danış. Nə olub? Gəl saslar, bir-bir danışalım. Nə qardaş tapdı? Çörəyi. Nə olub ki, qardaş? Adələsə ki, bilirlər küçələr nədən gəlib uçdursunlar. Bütün pis suna qoyursunuz, zibili ora atırsınız, bura atırsınız, oranı işəliyirsiniz, buranı işəliyirsiniz. Yazıqdır da, qardaş. Sən bilmirəm ki, burdan götürə bilirəm. Bildim, mən bilmirəm. Nəysən, bildim, bəs durun, nə olmadı ki belə. O gün gəlib bizim qapının ağzında pis suna qoyursunuz, tuşayıb pis suna qaldı. Yazıqdır, qardaş. Hə? Nə olub? Söz danışmışam. Hə, danışma. Alıqa. Rəsəmsən? Hə. Nə işin var onunla? Nə işin var onunla? Hə, hədi, nə işin var? Qüs çəkdir. Lazım gəlir, sən başı salaram. Gəl. Gəl. Qəl, nəsə köməkli lazım qatə? Oğlu mənə alqaş deyir, oğru deyir mənə. Oğru? Gözdə bıraq. Nə olub ki, qəqəş? Hə? Nə olub ki? Sən nə deyir, sənin olub? Necə yəni olub? Səndən diləmirəm ki, burdan bir dəfə. Sən motorumu oradı çıxdı getdi. Nə oğru deyil. Sən oğru deyilsən, niyə şəhər zibilisən? Aparma da səndə. Hə? Aparma da. Aparma deyəndə yazım gəldi, apardım ki, bir qalsın, yaşasın. Səhər gəlib görəm, motoru götürüb çıxdı gedib. Yox, ürəkli deyil, baxalım sənin nə deyirsən. Bunlar hamısı eyni. Yoxa yaxınlaşma da sən. Yox, görəm, mənim ürəyimi alır axı. Yoxa yaxınlaşma da. Yox, mənim ürəyimi alır axı. Səndən diləmirəm ki, heç bir xanım söhbət götürüb danışmasın. Yox, mən ona bunun birini ürəyimi yanında verib qaş apardım, apardım. Buna dürən yansın. Nə yanmırsa uzaqlaş. Mən sənə deyirəm ki, nəsə köməkli göstərə bilmirsən ki, yolundan gedəcək. Mən göstərə bilmirəm, yaxınlaşmıram, düz gedirəm. Düz gedirəm. Düz gedirəm. Mən oğru deyiləm özür, mən alqaş da deyiləm, eşitdün. Mən olayını deyiləm. Sənə düz edirlər. Mən düz edirlər. Mən yaxşılığıma qarşı bunu belə edirlər. Sənə görürəm, bu yaxşı, belə yaxşılıq eləmsən. İşə gecikirəm, uzaqlaşdır, uzaqdır zaman. Sağ ol. Nəsə kömək eləmək istəyirəm. Alacağım. Mənim pulum olsaydı cibimdə çıxardım, mən onluq verməsəm kişi görürdü. Mən də onu bilirim, mən pəhləyəm, pəhlə. Hambal, hambal. Sənin qapında bir gün işlədim, bunun qapında bir gün işlədim. Yox, həqiqətən hambalam. Pul, paltar dəyişirəm, istəyirəm. Anamın da haqlılıq eləməyin, çörəyi möylü oradan gətirib yeməyəcəyəm, ha kişi. Geri get burdan. Şəhəl, geri get burdan deyirəm sənə. Geri get burdan. Geri get burdan. Bu çörəyi yeməyəcəyəm, ben dinləmirəm ki. Geri get burdan. Yamadın çörəyi. Geri get deyirəm sənə. Pro. Gəl deyirəm sənə, yeməyəcəyəm. Geri get burdan. Bu nə ircənsilik deyirsən, zibil qabına çörə götürüb yerlə, caban oğlansan. İrgənciliyi eləyir, görmürsən bunu? Ye, çıx gedə o isə. İrgənci. Bəs durunda o zibillər işə nədir, zibillərə çıxar. Qardaş. Bir şəhəri zibil eləmişsin, onu bura təkmişsən, bunu bura təkmişsən. Diləmirəm ki sənə, sürəkdə götürür. Zibilliysən o bütün şəhəri. Zibilləmirəm, diləmirəm ki. Bozursam bütün şəhərin çəkmək. Gedirsin orada zibillər, şiş, tokursun bütün zibillərə dalıyor. Fikir vermə, oğru olur, elələr. Kimsəsiz adamam. Belələri oğru olur, gətirir, zibilləyir hər yeri. Yox, elə demək lazımdır öl deyəndə ki, qəqəş, zibilləyir də faktı, ona bax. Zibilləyir, demək lazımdır, yapışdırsın. Biləmirəm ki sənlə, bir dənə çörə götürüm, gidim də zibil qalın, nəyə qışqırırsın? Qanmır, qanmır, eləsi qanmır. Bəs durun, əbəl. Qoy, çıx, gel burdan. Qoy, çıx, gel burdan. Aşı, çıx gel burdan, çıx gel burdan, çıx gel. Çıx gel burdan. Tanıyırsan ha? Yox, ev. Ulaqda çörək o zibil qablara. Zibil qabına götürüb zibil qabından çörək yiyir. Ya
Gel buranın. Ala koydum yerine ala. Gel buranın. Ne tanımır? Kimsesiz adamım da ne istiyorsan. Olsun sen. Ne olur? Zibil kabından töre götürüp yiye. Ne olur ki? Niye bu bahçede siz? Bu şehri zibil. Buna bak. Buna koydum zaten. Ne olur bahçede olmaz. Ne olur? Ben oğru değilim. Eşitliğin alkaç da değilim. Bildiğin. Kimsesiz adamım. Olsun sen sen. Ne olur gözen. Dilemirem. Hiç kimle dilemirem. Gel bana zibil kanadan söyle. Gel bir dakika zahmet konuşur, bir dakika. Niye mi bahsediyorsun şimdi? Ha? Yakınlaşın kardeş. Siz de zahmet konuşur, siz de zahmet konuşur. Ben zibilxanadan çöreği götürüp yiyirəm. Hiç kimden dilenmirəm, hiç kimden eşin istemirəm. Bana gel bir zibilliyi. Kardeşler, güzel kardeşler. Bu seçilmiş. Koy kardeş. Hiç son bir gün kahramanıdır. Nasıl benzirirdi, sen koymadın kasını. Kardeşim, özüm de kasını. Bir de zahmet olmasa çekilin. Kardeş de buraya bak oğlum. O bir sen izin. Bu çeşil iş değil. Aman dedim de abla. Aman dedim de abla. Orada kamera. Buraya bak. Merhaba. Tarih yaşar. Üle yumuşaklığa görürsün. Bir de zahmet olması yapmasın. Buraya bakın. Hal-hazırda bu sosial eksperiment idi. Görək kasıbın əzilməyinə dözəcəkdiniz, yoxsa yolunuzu düz gedəcəkdiniz. Belə bir sosial eksperiment çatı çəkdik, biliyorum. Çox sağ olun. Yumuşaq ürəyinizə görə çox sağ olun. Sağ olun. Sağ olun. Bu qardaş da səhər mövzunu sağ olun. Sağ olun. İmtihanını qoymayın. Sağ olun. Abi, ben çok sağ olun. Həqiqə hissilədim, əllərinizdən hissilədim o həyəcanınızı, əsəbə həyəcanınızı. Həqiqə, mən də pis oldum. Sağ ol. Sağ ol. Bu sosial eksperiment idi, çarxı ilə.